isə yeni ittifaq formalaşır. İsrail, Yunanistan və Cənubi Kipr. Bu üç ölkənin liderlərinin Qüdsdə bir araya gəlməsi və verilən açıqlamalar bunu deməyə əsas verir. Sözsüz ki, üç ölkənin birləşməsində ortaq nöqtə Türkiyə amilidir. Yeni ittifaqın Ankara üçün hansı təhlükələr var? Netanyahu bugünkü görüşdə Türkiyəyə hansı mesajlar verdi? İzləyək. Now it is true. Etiraf etmək lazımdır ki, keçmişdə bütün ölkələrimiz bir-birinin ardınca gələn imperiyalar tərəfindən fəth edilib. Ancaq cəsarət və fədakarlıq sayəsində müasir dövrdə müstəqillik qazandıq. Yunanistan 195 il əvvəl, İsrail 78, Kipr 65 il öncə imperiyalarını və torpaqlarımız üzərində hökmranlığını bərpa etmək arzusunda olanlara deyirəm. Bunu unudun. Qüds görüşünün ardından İsrailin baş naziri Benjamin Netanyahu'nun dediği bu fikirlərdə Türkiyənin adı çəkilməsə də onun hədəfində Osmanlı imperiyasının olduğu iddia olunur. Türkiyənin artan hərbi gücü İsrail, Yunanistan və Cənubi Kipr liderlərinin üç tərəfli görüşünün əsas müzakirə mövzularından biri olub. Xüsusilə qeyd olunmalıdır ki, son illərdə Tel-Aviv və Afina münasibətləri güclənir. İki ölkə birgə hərbi təlimlər keçirir və İsrailin Yunanistana investisiyaları artır. Digər tərəfdən Salonikidə hərbi texnika istehsal edən Yunanistan avtomobil sənayesinin 79%-i İsrail tərəfindən alınır. Tel-Aviv Yunanistanın Kalamata şəhərində Yunan pilot namizədlərinin təlim keçdiyi Beynəlxalq Uçuş Təlim Mərkəzinin modernləşdirilməsi layihəsini həyata keçirir. Ekspertlərin fikrincə bu proseslər regionda Türkiyənin artan nüfuzu ilə birbaşa əlaqəlidir. Yunanistan və İsrail Türkiyənin sürətlənən hərbi aglomerasiyası qarşısında müdafiə üstünlüyünü qurmağa çalışır. Bu Afinada narahatlıq yaratdı. Türkiyə ilə tam miqyaslı müharibə gözlənməsə də Yunan rəsmiləri Egey dənizində məhdud hərbi münaqişə ehtimalından xüsusilə narahatdılar. Bu ssenari Yunanistanın müdafiəsinin əsas problemlərindən biridir. İsrail, Yunanistan və Kiprlə tərəfdaşlığını regional sabitliyə və sıx əlaqələr vasitəsilə hər iki ölkənin təhlükəsizliyinin möhkəmlənməsinə töhfə verən strateji alyans hesab edir. Bununla yanaşı İsrail, Yunanistan və Cənubi Kipr arasında hərbi əməkdaşlıq son zamanlarda institusional inkişaf edir. Tərəflər arasında 2015-ci ildə imzalanan saziş hərbi bölmələrin Yunanistan ərazisində fəaliyyət göstərməsinə icazə verir. İsrailli pilotların təlim üçün Afinanın hava məkanından istifadə etməsi də əməkdaşlığın tərkib hissəsidir. Cənubi Kiprin də qoşulması ilə üç tərəfli ittifaqa çevrilən hərbi əməkdaşlıq yeni mərhələyə qədəm qoyur. Hətta son vaxtlar Yunanistan və Cənubi Kiprin İsraildən uzaq mənzilli raketlərin alınmasına qərar verdikləri bildirilir. Yeni hava hücumundan müdafiə konsepsiyasına uyğun olaraq Afina bu raketləri 2026-cı ilin ortalarında ərazisinə yerləşdirmək fikrindədir. Tərəflərin digər planı isə Aralıq dənizində sürətli reaksiya qüvvələri yaratmaqdır. Bu plan həyata keçirilsə, üç ölkənin hava və dəniz qüvvələrindən ibarət 2500 nəfərlik sürətli reaksiya qüvvəsi Şərqi Aralıq dənizində yerləşəcək və sözügedən ölkələrin milli maraqlarını müdafiə edəcək. Kudüs'te gerçekleştirilen 10. Üçlü Zirvede İsrail, Güney Kıbrıs Rum Yönetimi ve Yunanistan liderler bir araya gelerek bölgesel istikrar ve güvenliğin ve işbirliğinin arttırılması konulu görüşmeler gerçekleştirildiğini bir basın duyurusuyla açıkladılar. Ancak bunu özellikle Türkiye eksenli olarak bölgesel gelişmelerin takibi açısından ele alındığı muhakkaktır. Yani bu üçlü zirvenin ana temasının Türkiye'nin bölgesel ve küresel manada nüfuzunun gelişmekte olduğundan duydukları rahatsızlık olduğu ve ortak mücadeleyle Türkiye'ye karşı bir tepkinin nasıl yürütülebilirliğini ve Türkiye ile mücadelenin ortak nasıl ele alınabilirliğini değerlendirdikleri muhakkaktır. Qeyd edək ki, İsrail və Yunanistan əməkdaşlığının əsasları 2000-ci illərin əvvəllərində Şərqi Aralıq dənizində karbohidrogen ehtiyatlarının aşkarlanması nəticəsində qoyulub. Bu əməkdaşlıq daha sonra Şərqi Aralıq dənizinin Türkiyədən başqa bütün sahil ölkələrini əhatə edən EastMed adlı bir foruma çevrilib.